Avropa oyunları ölkəmizə nə verir? Əlbəttə ki, bu suallar cavab çox saylıdır, amma ən önəmlisi ölkənin dünyada tanıtımıdır. Müxtəlif video çarxlar, digər ölkələrdə keçirilən beynəlxalq səviyyəli tədbirlər və s. böyük əhəmiyyətə malikdir, amma bu dəfə Azərbaycanın tanıtımında əcnəbi idmançı yer alıb. Çox maraqlı görüntülərdə baxaq. Son zamanlar idmançıların, xüsusən də həyəcanı sevənlərin yeni əyləncəsinə çevrilən parkur, maneələr zolağı və əngəllər səyahəti deməkdir və bütün dünyada məşhur küçə akrobatikası növü hesab edilir. Parkurla məşğul olanlara isə treserlər deyilir. Birinci Avropa oyunları da parkur sevənlərin yadından çıxmayıb. Dünya və Avropa mükafatları laureatı olan Xorvatiyalı atlet Mario Marjik Bakının bir çox məşhur yerlərində akrobatik hərəkətlər edərək onları lentə alıb. 28 yaşlı idmançı bu həyəcan verici hərəkətləri üçün İçəri şəhər, Şirvanşahlar Sarayı, Heydər Əliyev mərkəzi və neft qurğuları olan əraziləri seçib. Seeing that video he did here, let me challenge myself to come and explore the city in the same lines, but with my own skills. Onun hərəkətlərini təsvir edən video görüntü YouTube portalında da böyük marağa səbəb olur. There is not much left until the games. I'll come back, Baku,